Sosial dəstəklə bağlı tədbirlər 1 milyon 900 min insanı əhatə edəcək. Azərbaycanda sosial sahədə dayanıqlığın qorunması üçün ümumilikdə istifadə olunacaq vəsait 394 milyon manatdır. Bunu Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev bir dəfəli ödəmə ilə bağlı keçirdiyi mətbuat konfransında bildirib. Bu məbləğin 100 milyonu dövlət büdcəsindən, 203 milyonu dövlət sosial müdafiə fondundan, 91 milyon manatı isə işlidən sığorta fondundan istifadə ediləcəkdir. Yəni, bugün dövlət büdcəsi ilə yanaşı, dövlət qurumlarının bütün ehtiyatları da bu istiqamətlərə səfərbər olunur. 4 ana istiqamətimiz var və bunun hər birinin arxasında müxtəlif kəsimdən olan insanlarımıza dəstək verilməsi fəlsəfəsi durur. Ölkədə karantin müddəti uzansa, bir dəfəli ödəmə növbəti aylarda da veriləcək. Əgər ailədə 2 nəfər varsa və onlar işləmirsə, onlardan biri işsizliyə görə qeydiyyatdan keçə bilər. Bu şəxslər hansılar ki, qeyd etdiyim kateqoriyalara düşmürdülər, yəni işsiz şəxslərdir, onlar ilk öncə işsiz kimi qeydə durmalıdır. Qeydə durmağın 3 istiqaməti mövcuddur. Birinci istiqamətimiz e-sosial az portalında, sosial az portalında və ya e-sosial az portalında elektron xidmətlər bölməsində qeydiyyatdan keçməkdir. Biz burada bir sıra imkanlar yaratmışıq. Həm asan logini olan insanlar, elektron imzası olan insanlar birbaşa işsiz şəxs kimi özlərini qeydə sala bilərlər. Lakin elektron imzası və ya asan imzası olmayan şəxslər çətinlik çəkməməsi üçün onlar üçün də onlayn müraciət forması hazırlamışıq orada. Onlayn müraciət formasını doldura bilərlər. Sonra da məşğulluq mərkəzinin əməkdaşları onları işsizlik portalında qeydiyyatdan keçirəcəklər. Bu bir istiqamətdir, yəni e-sosial az portalı vasitəsilə olan istiqamətdir. Digər istiqamətimiz isə elektron hökumət portalı üzərindən olan istiqamətdir. Buradan da qeydiyyatdan keçmə imkanları mövcuddur. Əlavə olaraq, biz nəzərə alaraq ki, bir sıra vətəndaşlarımızın internetə çıxış imkanları məhduddur, onlar üçün də əlavə bir imkan yaradırıq və bütün rayon məşğulluq mərkəzlərində çağrı deməli mərkəzi, yəni telefon nömrələri vasitəsilə zəng edib öz fin nömrəsi, həyat yoldaşının fin nömrəsi barədə məlumatlar təqdim etməklə məşğulluq mərkəzi əməkdaşlarında bu müraciətin edilməsi şəraiti yaradılıbdır. Məşğulluq mərkəzinin əməkdaşları artıq təqdim edilmiş məlumatı müvafiq sistemlərə daxil edəcəkdir və bu vətəndaşın işsiz kimi qeydiyyatə düşmək hüququnun olub-olmadığını araşdıracaqdır. 190 manat məbləğində olan bir dəfəli ödəməni yalnız işsiz hesab edilən şəxslər ala bilər. Bəs işsiz hesab edilənlər kimdir və yaxud kimlər bu yardım ala bilməzlər? İşsiz şəxs məşğulluq haqqında qanuna əsasən qazancı, gəliri, işi olmayan əmək qabiliyyətli şəxsdir. Yəni, əmək müqaviləsi ilə çalışan şəxslər, sahibkarlıq fəaliyyətlə məşğul olan, yəni vöyni olan şəxslər, tələbələr, pay torpaq sahibləri, yəni bu kimi şəxslər bu işsiz şəxs kateqoriyasına daxil olmur. Yəni onların öz gəlir mənbələri var və bu kimi şəxsləri müraciət etməsi sadəcə işi gecikdirir və işi ləngidir. Ona görə də mən buradan səslənərək bildirmək istərdim ki, bizim apardığımız analizlər göstərir ki, müraciətlərin 60%-i bugünə məhz bu kateqoriyadan olan şəxslərdir. Yəni, məşğulluq haqqında qanunu rəhbər tutaraq bir daha bəyan edirik ki, əmək müqaviləsi ilə çalışan şəxslər, sahibkarlıq fəaliyyəti ilə məşğul olan şəxslər, tələbələr, silahlı qüvvələrdə xidmət edən şəxslər, bu şəxslərin heç biri işsiz şəxs statusu ala bilməz. Onlar qanunvericiliyə əsasən məşğul şəxs hesab olunur və onların da təminatı digər tədbirlərlə nəzərə tutulubdur. Sahil Babayev həmçinin qeyd edib ki, şəxsiyyət vəsiqəsinin vaxtı keçmiş şəxslər bir dəfəli ödəniş almaq üçün qeydiyyatdan keçə bilməz. Çünki elektron hökumət portalı üzərindən məlumatlar şəxsiyyət vəsiqəsinin fin kodu əsasında oxunur. Ona görə də şəxsiyyət vəsiqəsi yenilənməlidir. Əgər mövcud şəxsiyyət vəsiqəsi qüvvədə deyilsə, məlumatlar toplana bilmir və buna görə də ona işsiz statusu verilə bilmir. Bu baxımdan həmin şəxslər karantin müddətində evdən çıxmaq üçün verilən 2 saatlıq icazə müddətindən istifadə edib, istənilən asan xidmət mərkəzlərinə
yerinə gedərək şəxsiyyət vəsiqələrini yeniləsinlər.